Və biz səhər çağını davam etdiririk. Söz verdiyimiz kimi qonaqlarımızla məhz Xocalı soyqırımının dünyada tanıdılması istiqamətində görülən işlərdən danışacaq ki, bəli, biz ilk qonağımızı hal-hazırda dəvət etmək istəyirik. Bəli, ilk qonağımız diasporla iş üzrə Dövlət Komitəsinin sektor müdürü Cahid İsmayıloğlunu dəvət edirik. Cahid müəllim, sabahınız xeyir, xoş gəlmisiniz. Sabahınız xeyir, sabahınız xeyir olsun. Verilişimizi anons edəndə də qeyd etdik ki, bugün qonaqlarımızla birlikdə müxtəlif istiqamətlərdə Xocalıya ədalət deyən, Xocalıya ədalət kampaniyasını dəstəkləyən və miqyasını genişləndirmək üçün çalışan insanlarla danışacaq ki, diasporla iş üzrə Dövlət Komitəsinin də bu işdə xüsusi rolu var ki, xaricdə yaşayan xüsusilə həmvətənlərimizi bir araya toplamaqda, onların bir araya gəlməsində xalqımızın, tariximizin həqiqətlərinin dünyaya, ictimaiyyətə çatdırılmasında yaxından iştirakı cəlb edirlər ki, bunlardan biri də məhz elə bu il, məhz 28-ci il dönümünə həsr olunan Ümum Avropa Qarabağ mitingi idi ki, bu silsilədən idi. Bəli, doğru vurguladınız. Xocalı soyqırımının 28-ci il dönümünə bağlı Avropanın mərkəzi olan Berlində belə bir miting keçirildi. Bu miting də 30-a yaxın diaspor təşkilatlarının təşəbbüsü ilə həyata keçirildi və hər kəs gördü, şahid oldu ki, çox izdihamlı bir mitinglə biz mitingin şahidi olduq. Ancaq bu mitingin baş tutmasına qədər olan bir prosesə mən toxunmaq istəyərdim. Eyni zamanda bu mitingin xüsusiyyətləri haqqında danışmaq istəyərdik. Əslində, bir növ artıq dünyada belə bir fikir formalaşır ki, artıq haqsızlığa uğrayan xalqlar öz səsini ucaltmalıdır, öz səsini müəyyən yerlərə çatdırmalıdır. Bu mənada bu cür aksiyaların keçirilməsi effektivdir. Biz həqiqətən də artıq öz səsimizi ucaldıb, müəyyən yerlərə səsimizi çatdıra bilərik. Amma bir məqamda toxunmaq lazımdır ki, vurgulamaq lazımdır ki, səs çıxartmaqla yanaşı güc də ortaya qoymaq lazımdır. Çünki bir çox məqamlarda elə qərb ölkələrində müəyyən güclü hegemon dövlətlərin yanında dayanıb nə qədər səsinizi uzadan çıxarsanız da onlar bir növ sizin fərqinizə varmırlar. Amma ortaya bir güc qoyanda artıq onlar burada bir ədalətsizliyin olduğunu şahid olurlar və bir reaksiya verirlər. Berlindəki mitingdə vurgulaya bilərik ki, azərbaycanlılar güc göstərir. Ora vurğu vurmaq istəyirəm ki, biz o mitingdə səsimizi çıxartmaqla yanaşı eyni zamanda bir güc də ortaya qoyduq. Çünki oradakı izdiham, oradakı diaspor təşkilatlarının koordinasiyalı şəkildə həyata keçirdiyi fəaliyyət, bunlar əslində asan dişlər deyil. Çünki düşünün, 30-a yaxın ölkədən soydaşlar gəlirlər bir yerə. Bugün bir balaca bir tədbir keçirəndə görürsünüz ki, şəhərin müxtəlif yerlərindən insanlar ora çağıranda görürsünüz ki, hansı çətinliklər törən. Amma fikirləşin, Avropanın mərkəzidir və hətta okyanın o biri tayından da həmin mitingdə iştirak eləyənlər olmuşdur. Rusiyadan, Çindən, Ukraynadan, baxın, dünyanın bütün xəritəsini əhatə eləyən ərazidən soydaşlarımız həm bir əraziyə toplaşır və onların koordinasiya olunmalıdır. Təbii ki, burada ortaya bir məqam çıxır ki, artıq diaspor təşkilatları koordinasiyalı şəkildə fəaliyyət ortaya qoyurlar. Bu məqamda yəqin ki, bu informasiyanın da sahibisiniz ki, artıq diaspor təşkilatları koordinasiya şuralarında birləşirlər və birgə fəaliyyət ortaya qoyurlar. Bu mənada artıq bu özünü doğrultdu. Artıq bu son dövrlərdə diaspor təşkilatlarının bu yeni fəaliyyət modelinin bir şahidi olduq. Gördük ki, doğrudan da koordinasiya olduqda effektiv aksiyalar həyata keçirmək mümkündür və burada işin demək olar ki, 99%-i koordinasiyadan asılıdır. Çünki bizim sayımız çoxdur. Bizim ideologiyamız da güclüdür. Amma koordinasiya olunmadığı təqdirdə qarışıqlıq olur, pərakəndəlik olur. Çünki texniki məqamlar çoxdur. Texniki məqamları bəzən göz ardı verdik də, tutalım, gücü bir yerə qoymadıq da, ən xırda misal deyək ki, Avropada Azərbaycan diasporu iki aksiya keçirmək planlaşdırır, amma bir-birlərindən xəbərsizdir, koordinasiya yoxdur. Biri
Berlində keçirir, digəri Parisdə keçirir. Sözsüz ki, Cahid mən, peşəkar işdə dediyiniz kimi koordinasiya önəmlidir, dəqiqlik önəmlidir. Mən Elnurla da bayaq danışırdı ki, bir çox ölkələrdə izləyirik ki, xəbərlərdə də ki, tədbirlər keçirilir, anım günlər keçirilir. Çünki dünya özü də artıq agresiyanı lənətləyir, agresiyanı qəbul etmir və biz öz həqiqətlərimizi çatdırarkən filmlərimizdən, Xocalıya həsr olunan Elnur, filmlərdən istifadə edirik, musiqilərimizdən istifadə edirik, xüsusi təqdimat mərasim xüsusilə Elnurun dediyi kimi tamaşalar təqdim edirik, ədəbiyyatımızdan olan nümunələr, kitablar təqdim edirik ki, bu silsilədə olan tədbirlərə də istərdik ki, toxunasız. Əlbəttə, bu tədbirlərin çeşidliliyi tək bu mitinglərdən, aksiyalardan ibarət deyil. Bu tədbirlərin çeşidliyi eyni zamanda müxtəlif teatr səhnələrinin çəkilməsində, bugün ən effektiv təbliğat üsulları olan qısa metrajlı video roliklərin çəkilməsində, hansı ki, çox qısadır və orada çox güclü bir mesaj var. Eyni zamanda biz burada diaspor təşkilatlarını sosial şəbəkələrin imkanlarından istifadə edərək keçirdiyi bu aksiyaları daha geniş kütlələrə çatdırmasını da koordinasiyalı şəkildə həyata keçiririk ki, və xüsusilə gənclər də öz ətrafımıza toplamışsınız. Bəli, gənclərlə bərabər 2008-ci ildən bəraber keçirilən Xocalıya ədalət kampaniyası çərçivəsində məhz bu beynəlxalq çərçivədə bizim harayımızın dünyaya çatdırılmağı çox maraqlı məqamlar var ki, həm də əməkdaşlıq etdiyimiz xarici ölkələrdə yaşayan insanlar var ki, onları bu həqiqətləri dedikdə inanılmaz dərəcədə sarsılırlar və onların özlərinin yolu ilə də bu həqiqət bir çox insanlara çatdırılır. Çox düzgün vurğuladınız. Bir faktı mən vurğulayım ki, burada mitingdə Alman tədqiqatçı, yəni Almaniyalı olan Alman çox gözəl də Azərbaycan dilində danışır. Bugün dünəndən etibarən həmən Alman tədqiqatçının mitingdə verdiyi müsahibə artıq sosial şəbəkələrdə bir trendə çevrilib. O orada Qarabağ şikəstəsini ağlayaraq ifa etdi və Xocalının mahiyyətini nə qədər ağrılı, nə qədər acılı, nə qədər faciəvi bir hadisə olduğunu bir növ artıq xarici bir vətəndaşın dilindən, hisslərindən həmin o video rolikdə çatdırıldı geniş kütlələrə. Yəni bunu biz demirik, bunu Alman deyir, bunu Avropalı deyir. Tədbirlərin çeşidliyinə toxunanda tutalım Amerika Birləşmiş Ştatlarında, Kanadada müxtəlif flashmoblar keçirilir. Tutalım, ən adi misal desək ki, Azərbaycan musiqi alətləri ilə sarı gəlini əhalinin gür olan ərazilərində, bunu da bizim diaspor təşkilatlarının təşəbbüsü ilə həyata keçirilən kiçik aksiyalar oldu ki, orada səsləndirdilər və Xocalıda baş verən o faciəni bir növ kiçik səhnələşdirdilər. Oran marağı biz video roliklərdən baxırıq, marağı görürük. İnsanların, o xarici vətəndaşların üzündə olan dəhşəti görürük ki, hələ bunlar səhnələşdirilmiş bir səliqəli bir səhnədən bu qədər təsirlənirlər. Görün, bizdə bu faciənin, bu faciə əfsanə deyil, bu faciənin faktları real şəkildə bizdə video roliklərdə var. Hətta bir çox məqamlarda həmən video rolikləri internet məkanına yüklüyürük. Siz bilirsiniz ki, internetdə bir senzura var. Çünki bəzən çox şiddətli xarakterli görüntüləri sosial şəbəkələr qadağan edir. Biz baxırıq ki, sosial şəbəkələr deyək ki, bu videonun təsvirində çox şiddət var. Biz bunu qəbul edə bilmərik, biz bunu internet məkanında yükləyə bilmərik. Hətta məsələnin faciəvi olması bu qədər dərindir və bu qədər acımasızdır. Mən sonra görə bu yolda bədii estetik yöndə hazırlanmış kiçik, qısa metrajlı filmlər hazırlanır ki, bunlar təqdim olunsun və o həqiqətləri məhz bu qısa metrajlı filmlərlə... Çox gözəl yerinə düşdü, çox gözəl yerinə düşdü dediyiniz. Tutalım, biz diaspor, Azərbaycan diaspor könüllüləri də kiçik bir aksiya keçirdi, bir video rolik hazırladı. O video rolikdə bilirsiniz ki, Xocalıda qətlə yetirilən 63 Azərbaycanlı uşaq da var ki, bu 63 Azərbaycanlı uşaq yaşasıydı, indi nə olardı? Biri həkim olardı, biri müəllim olardı, biri alim olardı. Bu mənada da bir mesaj çatdırıldı ki, ermənilər bizim keçmişimizdəki o uşaqları qətlə yetirməyib. Ermənilər eyni zamanda bizim gələcəyimizə də böyük bir zərbə vurublar. Eyni zamanda, bax, ailə tamamilə yer üzündən silinib. Bəli, Cahid müəllimin sözünə qüvvət, mən özüm təhsil aldığım müddətdə Litvada Xocalının 25 illiyinə
keçirilirdi Xocalı Ədalət Kampaniyası çərçivəsində. Təkcə bax sizin dediyiniz sadə tədbirlərdən biri tələbələr olaraq, gənclər olaraq səfirliyimizlə birgə flashmoblar orada təşkil etdi. Öz beynəlxalq qruplarda təhsil aldığımız üçün qrup yoldaşlarımız da xaricilər olduğu üçün onlar da bu faciəni, bax siz dediyiniz, çünki həmin ərəfədə Vilnius küçələrində həmin plakatlar asılmışdı və insanlar həqiqətən inana bilmir ki, bu cür hətta baxmağa belə dözə bilmirlər. Amma xalq olaraq biz bunu yaşamış insanlarıq və sizə də təşəkkürümüzü bildiririk. Diasporla İş üzrə Dövlət Komitəsinin bu işdə fəaliyyət göstərən hər kəsə minnətdarlığımızı bildiririk ki, Azərbaycan həqiqətlərinə dünyaya çatdırılmağında soydaşlarımızla birgə işdə, həmrəylikdə siz də dəstək olursunuz. Sizə təşəkkürümüzü bildiririk. Sağ olun, təşəkkür edirik. Qurumumuz Diasporla İş üzrə Dövlət Komitəsinin sektor müdiri Cahid İsmailoğlu idi ki, biz 2008-ci ildən bu yana keçirilən Xocalıya ədalət kampaniyası çərçivəsində diasporların gördüyü işlərdən danışdı və ümumiyyətlə 28-ci il dönümü ilə bağlı dünyada Xocalı harayının bütün dünyaya çatdırılmasında diasporların rolundan danışdı. Təşəkkürümüzü bildiririk. Səhər çağı davam edir.